Formula 1 üzrə Azərbaycan Qran Prisi ilə əlaqədar Bakı Şəhər Baş Dövlət Yol Polisi İdarəsi paytaxt sakinlərinə və paytaxtda regionlardan səfər edən əhaliyə müraciət edib. İyun ayının ilk 15 günü ərzində şəxsi avtomobillərdən maksimum dərəcədə az istifadə olunması tövsiyə edilir. Bildirilir ki, Azərbaycan Qran Prisi ilə əlaqədar aparılan işlər və irəliləyən günlərdə keçirilməsi nəzərdə tutulan yarış paytaxtın mərkəzi ərazisindəki yollarda hərəkətin məhdudlaşdırılması və istiqamətlərin dəyişdirilməsini zərur edir. Bu da paytaxtın hərəkət dinamikasına təsirsiz ötüşmür. Ümumi hərəkət dinamikası isə öz növbəsində zəncirvari effektlə digər küçə və prospektlərdə də yüklənmələrə sıxlığa səbəb olur. Yol polisi bu müddət ərzində əsasən ictimai nəqliyyata üstünlüyü verməyi, şəhərin mərkəzinə doğru şəxsi avtomobillərlə hərəkəti maksimum azaltmağı təqdim edilən marşrutlar üzrə hərəkət etməyi tövsiyə edir.